Amma qorxmur ki, o mən İraqa gedəndə, Kərbəlaya gedəndə o ancaq fikirləşdi ki, orada partladırlar. O fikirləşmədi ki, mən nə üçün gedirəm ziyarətə. Yox, söhbət uşaqlardan gedir ki, yəni o bir amorfluq olur. Yəni ona gərək biz millət sözünü silək lüğətdən. Ona gərək onlar deyirlər ki, mən yarı Azərbaycanlıyam, yarı İngilizəm. Bu yarı yarılıqdır, də bizə. Nə üçün? Onla siz bilsəz. Bir Azərbaycan tarixində desin Radə xanım sonra söz verəcəm. Məsələn, Mirzə Fətəli Axundov da deyib ki, yad qanlılıq, qanın təzələnməsi yaxşı şeydir. Düzdür, Məhəmməd Peyğəmbərlə bağlı o məqaləsində deyir, dinin əleyhinə yazdığı bir məqalə, Kemal Dövlə məktublarında deyir ki, daha çox yad qanlılardan evlənin falan. Amma mən həmişə bir başqa verilişdə də onu misal çəkmişdim ki, Dostoyevski o vaxtı Rusiyada ailələr o aristokrat öz uşaqlarını böyütmək üçün fransızda ailələr gətirirdilər. Öz uşaqlarını o cür tərbiyə edirdilər. Amma Dostoyevski onun əleyhinə çıxmışdı və məqalələr yazırdı ki, siz bilmirsiniz ki, özünüzü elit aristokrat göstərmək üçün bu uşaqların fransız maneraları, fransız ədaları, fransız sayağı yeməkləri falan filan onun içərisində sizin rusluğunuz itib gedir. Çünki o uşaqlar həm də fransızca və fransız kimi düşünürlər. Daha biz deyirik, mən yaxın tarixi bayaq niyə misal çəkdim? Erməni-Azərbaycanlı beynəlmiləçilik bayrağı altında ailə qururdular və mən demirəm ki, heç bir millətə ümumiyyətlə, mən verişin başında dedim ki, o qloballığın, bəşərliyin tərəfindəyəm. Amma yenə o millətçiliklə, yəni ümumiyyətlə millət sözü ilə bu paradoksal bir şeydir. O erməninin qanı, bizim qanımızda olan o inteqrasiyada, ermənilərlə yaxın tarixdə elədiyimiz inteqrasiya Qarabağ müharibəsində özünü göstərdi. Bizim bugünkü ağır durumumuzun yəni fəsadlarından da bir ucu gəlib çıxır ora. Qan qalxmır ki, bu torpaq, bu vətən, nə bilim, bu millət uğrunda nə isə eləmək. Və bir dənə məsələn deyim, yadımdan çıxar. Bayaq dedik ki, Selam mənim dedik ki, oğlanlar çatmır, qızlar qalıb falan. Niyə biz sosial vəziyyəti başa düşmürük ki? Oğlanlar çoxdur, əslində oğlanlar evlənə bilmir. Oğlanlar bugünkü gənclik, siz statistik hesabatlara baxın, görün, nə qədər gənc evlənmək yaxşı keçir, onların yəni, çoxlu problemləri var ki, evlənə bilmirlər. 20-25 yaşında Azərbaycanda oğlanlar böyük əksəriyyətdir. Yəni, mən o bankda, firmada, şirkətdə işləyənləri demirəm. Onları demirəm. Onlara Azərbaycanda iş yeri hardadır? Bir ofisiantlıqdır, bir də günəmuz tikintilərdə qul əməyi. Onu bu məcburdur da bu getsin İngilisə ərə getsin. Yəni axı bu həm də sosial problemlərin içində qızlar. Valla bunun hamısının kökü gəlib durur sosial problemlərə. Seyran müəllim, ümumiyyətlə bir tamaşaçı dedi ki, biz əslində Seyran müəllim sizdən daha fərqli bir mövqe gözləyirdik, amma sizin çıxışınız onu çaşdırıb tamaşaçımıza. Biz Seyran müəllimi sevirik, amma onun daha kəskin olmağı ilə çıxışı. Mən o tamaşaçıya çox qısaca cavabım bundan ibarətdir ki, İnsan hərdən birdən çaşmalıdır, qoç çaşsın. Çaşandan sonra özünə gəlir, bir nəsə bir yol tapır. Qoç çaşsın, sağlığına çaşsın. Seyran müəllim, siz doğrudan da belə, məsəl üçün, İradə xanımın dediyi məqamlar ki var və həm də Günlar xanım dedi ki, bu millətin millət olaraq qalması, formalaşması üçün bu... Milli özünü təsdiq olmalıdır hər halda. Gürcistandan Ülviyyə xanım zəng edib, o bizim cazi ifaçımızdır və o da xarici vətəndaşla ailə həyat qurub. Alo, Ülviyyə xanım, salam. Eşidirik sizi, Ülviyyə xanım. Biz bugün əcnəbi vətəndaşlarla ailə həyatı quran gənclərimizin nigahından danışırıq. Siz də biz bilən xarici vətəndaşla ailə həyatı qurmuşsunuz. Bəli, bəli. Və sizin ailə həyatınız qurduğunuz zaman cəmiyyət, ətrafınız, ailəniz necə yanaşdı sizin qərarınıza? Çox normal, çünki bilmirəm ki, siz bilirsiniz yoxsa yox, amma mənim həyat yoldaşım Azərbaycanda 7 il yaşayırdı və Azərbaycan dilində təmiz danışırdı. Bizim kulturamızı çox yaxşı tanıyır və ona görə də heç bir problem yox idi. Sizin hər hansı bir narazılığınız yarandı mı ümumiyyətlə evlilik dövründə və bu münasibətləriniz olduğunuz və bu adətlərlə, dinlə, sonra mentalitetlə bağlı? Sözü düzü yox. Çünki biz bir-birimizi çox yaxşı başa düşürük və yenə də təkrar edirəm, o Azərbaycan dilini bilir və ona görə də belə də çətin deyil. Sizdən də soruşum, bəs dini məsələni necə həll elədiniz siz? Biz
Dəyişmisiniz dininizi, yoxsa necə? Necə? Dininizi dəyişmisiniz, yoxsa necə? Yox, yox, əlbəttə mən dəyişmədim bunu. Prosta elə də, mənim yoldaşım elə də religiyoz adam deyil. Hə, dindar deyil yoldaşınız. Bəli, bəli. Okay, aydındır. Çox sağ olun, Ülviyyə xanım. Təşəkkür edirik sizə. Bəli, bu əcnəbi sözün, sən tez-tez işlədirsən də. Əcnəbi sözü və sən ilişmək istəyirəm də. İlişim, buyurun. Bələ, deməli, əgər bir əcnəbi, sizin dediyiniz əcnəbi, mən bir azərbaycanlı qızımı alıb onu hər halda xoşbəxt edirsə, bir əcnəbi. Və yaxud bir azərbaycanlım oğlan, bir azərbaycanlı balamızı, qızımızı alıb bədbəxt edirsə, mənim aləmdə əcnəbi sən dediyin deyil, əcnəbi elə o azərbaycanlıdır. Keçdir. Təbii, təbii yanaşma tərzi. Hər şey nəticə iləndir də, hər şey nəticə iləndir. Qaldım da ki, mən bunu məişət səviyyəsinə gətirib çatdırmaq istəmirəm. Ümumiyyətcə, dünya inteqrasiya və qloballaşma dövründə belə bir baxışdır. O həyata baxışdır verilişin adı, elə deyil. Məhz o grafika, o istiqamətə bir baxışdır. Amma sizin baxışınız, Seyran müəllimin pəncərəsindən olan bir baxışdır. İradə xanımın da baxışı, o baxışdır ki, o da özünü haqlı bilir. Yox, sən o pəncərələri, bəli, burada hamımızın bir pəncərəsi var. Təbii. Amma sən unutma ki, bir aparıcı kimi, pəncərələrin razıveri məsələsi var, ölçüsü. Hələ bir var fərdi yanaşma, bir var biraz daha. Yəni, baxır o pəncərədən nə görükür, nə görükür, düzdür mü? O pəncərdən baxanda onun nikənci mərtəbədən də o pəncərə, sonra o da şikayət dövlətində. Bəzən zirzəminin pəncərəsindən baxıb elə şeylər görərsən ki, çünki həyatın alt qatı məhz oradadır. Yəni, bilirsiniz nə var? Bəyək İradə xanım özü şəxsən buyurdu ki, samız Adəmlə, Həvva, nənəmizlə, babamız da, onlardan əmələ gəlmişik. Sonra ümumiyyətcə, bax, bu ayrılmalar, parçalamalar bəşəriyyəti heç bir yaxşı yer aparmır əslində. Hətta bir dinin içində sünni var, şiə var, o bizdə çoxlu partiyalar olan kimi. Bu bəşəriyyət nə qədər bütöv olsa, istəyir kamil olsun, istəyir yarım kamil olsun, istəyir aşağı dərəcəli kamil olsun. Amma nə qədər bir yerdə olsa o qədər mükəmməliyyət olur, sağlam olar, filan olar. Görə deyirəm, biz belə şeylər hazır deyirik. İndi bu gözəl qızımızın, balamızın bəxtində varmış, İngilisə hərə gedəcək. Bu hələ anadan olanda yazılmışmış da, belə deyirlər. Deyir. İndi o, əgər anadan olanda, dindararımız deyir ki, sabahlı dindararda söhbək gedir ki, bunun alnına belə yazılmışmış, Allah tala belə yazmış. İndi biz necə əleyhinə gedə bilər ki, əgər Allah yazıbsa ki, gözəl xanım İngilisə ilə getməlidir. Onu Xəzər TV poza bilər, yoxsa As TV poza bilər, yoxsa Seyran Səxavət poza bilər. Yəni, bir sürü belə danışanda biraz insaf da dinin yarısıdır seriyasından danışanlar. Təbii, Gülnar xanım, sizin təbii ki, bu İsraillərlə bağlı, zəncirlərlə bağlı bir sizin araşdırmanız var idi, onu da mən istəyərim. Bir ərəblərdən də var. Deməli, mən ümumiyyətlə belə bir şey əlavə edeyim ki, Seyran müəllim də düzdür, ümumiyyətlə hamı düzdür, hərənin öz fikri var. Yenə deyirəm, bu xarici ilə evlənmək də səhv deyil, əgər o düzgün insandırsa, o ailədə... Seçibsə, düzgün insanı seçibsə. Amma gəlin belə bir tarixə nəzər salaq. Biz, məsələn, mən, İradə xanım, bizim kimi düşünən insanlar, biz tək deyilik. Dünyada hətta dövlətlər var ki, məsələn, İsraildir, Ərəblərdir, Yaponlardır, hətta Cənubi Afrikalılar o qədər özlərinə dəyər verirlər ki, artıq məcbur olurlar bunu... belə bir qanuniləşdirirlər. Afrikada belə bir 1949-cu ildə, 48-49-cu illərdə deməli, qarşı dinlərdən olan insanlarla evliliyi haqqında akt qəbul olunub. Aktın 55-ci maddəsində göstərir ki, deməli, yad bir dindən olan və yaxud da yad bir irqdən olan şəxslə evlənən vətəndaşı avtomatik olaraq vətəndaşlıqdan azad edirlər və onu məhrumiyyətlər, yəni ölkə daxilində ona ola biləcək sosial köməkləri üstünlüklərdən məhrum edirlər. Bu olub, indiyə qədər də bu davam edir. Ərəbistan isə elə həmişə biz Dubai deyirik, Səudiyyə Ərəbistan deyirik. Ən bariz nümunəsidir ki, deməli, mən bu yaxınlarda bir şey televiziyada baxmışdım. Orada deyir ki, Ərəbistanda əhalinin
özünü, yəni ərəbləri saxlamaq məqsədi ilə belə bir qanun veriblər ki, əgər hər hansı bir ərəb oğlanı ərəb qızı ilə evlənirsə, onlar üçün müəyyən sosial yardımlar olur. Müəyyən məbləğdə pul, yaşayış üçün ev, təşviq edirlər, təşviq edirlər. Bəli, təşviq edirlər ki, gənclər bir-birinlə evlənsin. Amma öz millətindən. Bunun çox evlənməyənlərin isə çox belə pis bir formada cəzalandırırlar. Vətəndaşlıqdan məhrum eləyirlər. Hətta orada deyir ki, varisləri belə sayılmırlar. Bəs sayılmırlar. Və bütün bunların əldə edəcəkləri evdimi, maddi köməklik, bütün bunlar məhrum olurlar. Gənclər odur ki, məcburdular bir-birlərinlə evləsin. Amma biz belə sağlam məntiqlə düşünsək, niyə bizi kimsə məcbur eləməlidir? Biz özümüz düşünə bilmirik ki, bizə nə gərəkdir? Niyə özünüz də özünüzü məcbur eləməlisiniz ki, məsəl üçün, mən bir sevdiyim ingilisdən evlənməyim, əgər sevirsinizsə. Və ya niyə o zaman bunun əksini də sual verə bilərəm də mən sizə. Ki, yəni, əgər sevirsinizsə, nədən məcbur eləyirsiniz ki, evlənməyəcəm, milləti qoruyum, mən Azərbaycan qanını saf saxlayayım? Yəni, bunu düşünüb bir Azərbaycanlı xanım kimi bunu mu həyatınıza keçirəcəksiniz? Hamı deyə bilməz ki, mən super patriotam və vətən üçün bunu eləməyə hazıram. Düzdür, hərəmizin qanında patriotluq hissləri var. Mən bayaqlarımda qeyd edəlim ki, biz bir millət kimi məhv olmaq istəmiriksə, özümüzün daxilimizdə daxili qəbul etdiyimiz mənəvi dəyərlər olmalıdır ki, biz onları birinci üstün tutmalıyıq. Amma sizin o dediyiniz ingilislə və yaxud da başqa bir millətlə olan insanlarla evli bu, belə deyək, qismətin, taliyyənin qismətidir. Ola da bilər, olmaya da bilər, amma mən çox üstünlük verirəm ki, olmasın. Olmasın, öz millətimiz olsun. Mən çox bir söz deyim, biz necə Erməniyə qarşı daxilimizdə yox demişik də, olmaz. Şəxsən mənim daxilimdə Rus üçün də elə bir yox var. Laf belə dünyanın gözəli olsun qarşımda, laf ən ağıllısı olsun, mən onu mənəvi olaraq qəbul edə bilmirəm. Yəni, bu mənim şəxsi fikrimdir. Aydınlısın, öz yoxlarınız var, qadağalarınız var ki, onların da bir də məhz bu məsələdədir. İradə xanım, sizdən xanım elə hesab edir ki, fikrən sizdən razıdır. Sizin də fikriniz təbii ki, bizim bir çox tamaşaçılarla eyni üst-üstə düşə bilər ki, hal-hazırda bayaq da bir bizim bəyimiz zəng eləmişdi bizə. Bəs müəyyən məqamlar var ki, bax, Seyran müəllimin xanımın dediyi ki, bizim nəslin qanının təzələnməsi, yenilənməsi, gözəl nəsil ortaya çıxması və haradasa inteqrasiyanın birbaşa nümunəsi inteqrasiyanın. Bəs bunlara niyə qapalı olaq? Mən yadında verilişin başında dedim ki, biz bugün o inkişaf, inteqrasiya, təkamül filan bunu... Yəni, o başqa millətlə evlənməkdə görürüksə, artıq çox məhdud düşünürük. Valla, bunun çıxış yolu onda deyil. Bizim Azərbaycan ədəbiyyatının tarixində ən böyük şəxsiyyət, ensiklopedik şəxsiyyət Bakıxanovdur. Abbasqulu Ağa Bakıxanov. Abbasqulu Ağa Bakıxanovun anası Gürcü qızı olub. Özü də bizim ilk Azərbaycan Gülistan-ı İrəm tarixi əsəri yazan filan. Amma Bakıxanovun ailəsi, Bakıxanova medalları, ordenləri, adları kim verib? Çar ordusu. Niyə? Çar Rusiyasına xidmət etdiyi üçün və Bakıxanovlar ailəsi 5 general verib Çar Rusiyasına, bir nəfər də polkovnik. Və Kalibakin və başqaları məktubunda Çara yazırdılar ki, Abbasqulu Ağa Bakıxanov bizim ən etibarlı adamımızdır. Gürcüstan müqaviləsində, Azərbaycan ikiyəri bölünəndə o müqavilələrdə iştirak edib birbaşa, o işlərin hamısında, yəni iştirak təkcə tərcüməçi kimi yox, həm də bir siyasi adam kimi. Haradası görürsən, yenə də o, nə bilim, Hristiyan filan ola bilər ki, indi. Sizin narahat olduğunuz məqamı bildik, bir tamaşaçımız da var, Azərbaycanlı bir xanımdır. Alo, eşidirik sizi. Alo. Bəli, buyurun. Salam eləyəm, qonaqlarınızı da salamlayıram. Biz də siz salamlayıram. Mən qısa və konkret deyəm, yəni bir epizod deyəcəm, Sovetlər dövründə, elə bizim kişilərimiz, belə deyim, gedirlər qeyri, məsəl üçün, xristiyandımı və yaxud deyirməyəni alırdılar, indiyənəcədə yaşayırlar. O vaxtı bizim qızlarımız qarayıb qalırdılar evdə. Onlar heç bir kəsə, necə deyim, başqa bir millətə meyilli deyildilər. Bu faktdır. Amma sizə bir dənə söz deyim, mən şəxsən özüm, bir həftə, elə bir ki, özümünkilərin taliyyəndə belə bir ki, 18 yaşım olanda, bir həftə nişanlı olmuşam, valideynlərim məni deyil. O bir həftədən sonra özüm qaytarmışam, istəməmişəm onu, çünki mən oxumaq istəyirdim. Təsəviz, qorum əqrəbə içində mənə dedilər ki, səni oraya heç kəs adlı çəkilməz, heç kəs də almaz. Və bu günləri mənim 50 yaşım var. Mən ailə qurmamışam. İndi bugün görün nələr baş verir Bakıda, Azərbaycanda.
Uşaqlarımız, oğlanlarımız iş tapa bilmir, dolana bilmirlər. Ona görə də indi əksinə olub. O qadınlarımız da ki, uşaqlaya bilmədə qadınlar da qalıblar. Bəs bunlar nə eləməlidirlər? Bunlar kiməsə getməlidirlər də ərə. Deyir də ki, xarici vətəndaş, xarici ölkələrdən danışır. Tutaq ki, ərəb ölkələr. Orada qızın 35 yaşı olanda, uca onun bankda, atıb onun üçün ayrılır. Pensiyat kimi ona... Sosial imkanəbəs xanım. Ona bütün məlumatlar verilir ki, o dolana bilsin. Çünki uca bunun yaşı ötür. Xanım, sizin indi 50 yaşınız var, siz ailə həyatı qurmamışsınız. Bəli. İndi sizin adınızın altında yazılıb xarici vətəndaşla ailə qurmaq istəyən bir xanım. Siz istəyirsinizmi doğrudan belə bir şey olsa? Xarici bir vətəndaş tərəfindən sizə hər hansı bir qismət çıxsa, siz hər hansı bir cəmiyyətə görə, adətlərə görə, digər məsələlərə görə ailə qurarsınız, məsələ qurmazsınız? Mənim 50 yaşım var, dedim də sizə. Əgər mənim bu gün 40 yaşım olsaydı, mən ailə qurardım. Ona görə ki, bu vacibdir. Hər bir insanın xoşbaxt olmağa haqqı var. Şimdi böyle Azərbaycan qızları çox əziyyət çəkirlər. Bunu siz bilməlisiniz. Çox sağ olun. Təşəkkür edir. Buyurun, sözünüz var. Çox vaxt problemlərimizi kimisə həllində axtarırıq. Məsələn, biz deyirik ki, evlilikdə problemlərimiz var. Biraz yüksək səslə danışın, zəhmət olmasa. Biz deyirik ki, gənclərimizin evlənmələrində, evliliklərində problemlər var və bunu da sanki başqa vətəndaşların, xarici vətəndaşların həllində axtarırıq. Halbuki bir Azərbaycan vətəndaşı olaraq, milli mənsubiyyətini daşıyan bir fərdlər olaraq, bizim ölkədə də bu təşviqlər olmalıdır, evliliyə təşviqlər, gənclərin sərbəst şəkildə tanış olması, evlənməsi üçün daha rahat şərtlər olmalı. Bu iki tərəfin, oğlan tərəfi, qız tərəfin qoyduğu ağır şərtlər, o iş şərtləri və s. bu çətinliklər aradan qaldırılsa, məncə nə qızlarımız, nə oğlanlarımız bu kimi maraqlarda olmaz. Və məsələ din aspektdən də yanaşdığımız kimi, yəni burada hər kəsin fikrinə hörmət edilir təbii ki, dediyimiz kimi, müsəlman bir kişi əhli kitabdan olan birisi ilə evlənə bilər, qadın isə Müsəlman kişi başqa bir dinə qulluq eləyən insanın qadına evlənə bilər? Yox, müsəlman kişi, yəni əhli kitabdan... Onun səbəbini necə izah edir? Yəni, burada dinin təsiri də var. Digər din məfhumunun övladlara təsiri də var. Kişinin evdə sözün keçərliyi də var. Qadının digər din mənsubunun təsiri ilə dinin dəyişməsi aspekti var. Eyni ilə də dil, din, milliyyət, düşüncə və s. bu kimi bir çox təsirlər var ki, məhz səbəb olaraq bunu seyirlər. Ortaya gətirirlər. Amma əgər ortada iki tərəfində müsəlman anlayışı varsa, burada artıq əvvəlcədə qeyd etmişim ki, təşviq, tənqid olunmasa da, yəni buna icazələr vardır. Necə ki, Peyğəmbərimiz s.ə.v. Yahudilərdən olan Safiyyə anamız da ailə qurmuşdur və ya səhabələr arasında da bu cür, bu kimi evlilər var. Amma bu evlilərə də bunları çox qeyd olunur ki, sevgi, seçim, qismət, amma bütün bunlarla yanaşı həyatda maraqlarımız, iradəmiz, seçimimiz və ölçülü davranmalarımız da var ki, yəni hər şeyi Allah Taala'nın üzərinə yazıb da, bu Allahın əmridir, bu şəkildə olmalıdır deyə adımızdan, üzərimizdən və milli mənsubiyyətimizdən kənar qoymalı deyilik, deyə düşünürüm. Mahruh xanım, sizin bütün həm ilahiyyatçımızın, həm Gülnar xanımın, həm İradə xanımın fikirlərinə davam elətdirmək üçün buyurun. Hər şeydən əncə biz bilirsiniz, azadlıq çox elə bir məfhumdur ki, biz heç kim azad deyil, siz düz deyirsiniz. Yəni, böyüdükcə uşaqlarımız, birinci biz atamızın, anamızın fikrindən azad deyilik, yəni onlara qulaq asmalıyıq. Sonra cəmiyyətin fikri bizim üçün çox vacibdir, ondan da azad deyilik. Sonra hamının, bilirsiniz necə, amma o qədər məhdudiyyətlər var bizim üçün ki. Həyat yoldaşımızın seçimində biz çox azad olmalıyıq. Çünki biz heç kimə borclu deyilik. Borcumuz ancaq həyat yoldaşımızadır və bir-birimizədir. Çünki biz birlikdə gələcək nəsli böyüdürük. Hər şeydə azad olmasaq da, yəni fikirlərimizdə elə bir şeylər var ki, biz susmalıyıq. Çünki fikirləşirik ki, yer var, əyil keç, yer var, düz keç. Çox vaxt fikirləşirik ki, valideynlərimizi incitməsək yaxşıdır. Onlarla çox sərt danışmasaq daha yaxşıdır. Olur ki, müdürümüzlə çox sərt danışmırıq. Çünki fikirləşirik ki, o yaxşı müdür, pis müdür yoxdur, pis işçi var. Bunda da azad deyilik. Ən böyük azadlığımız bizim həyat yoldaşımız, həyat yoldaşı, görün necə gözəl sözdür. Həyat yoldaşımızın seçimində olmalıdır. Başqa bir şeydə yox. Sevgi, insan insanı necə sevir? Ümumi maraq olur. Ümumi fikrimiz olur.
Yəni biz insanlar bir-birini bir yerdə vaxt keçirdikcə görürsən ki, bu insan sənin sənə lazımdır. O da sən də ona lazımsan. Bu deməli burada həm din barədə, həm dil barədə, həm maraq, həm sevgi, hər şey bir yerdə. Ən böyük azadlığımız bizim bunda olmalıdır. Yəni bu bizim xoşbəxtimizə. İnsan ruslar deyirlər, есть состоявшиеся люди, есть удачливые люди, но нету состоявшихся людей. Это не означает, что они состоялись как люди. Onlar çox, yəni sən uğurlu ola bilərsən, amma xoşbəxt olmaya bilərsən. Seyran hanım çox maraqla, çox heyranlıqla baxır, izləyir sizin. Yox, indi onu deyim. Amma da biz nə deyək? Bir şey, mən açığı özünü görməyən istəyir fərd olsun, istəyir qadın olsun, istəyir kişi olsun, istəyir millət olsun. Özünü görməyən, özünü dərk eləməyən. İndi heç bayaqdan bir dəfə də demədik, istəyirəm bunun üstündən keçək. Bu təhsillə hansı inteqrasiya? Belə götürəndə. Bununla razıyam. Bu milli şuur sıfırdan aşağıdır. 100 dəfə demişəm teleekranda, qəzet, 1500-ə qədər intervyu vermişəm, hamısını da demişəm. Pulla oxumayın. Bəli. Pul verilir ki, bizi bir sabah eləsinlər. Yəni, eləsinlər. Mən deyirəm ki, mənim əsas ideyanı da verəndə fikirləşdim ki, istəsək də, istəməsək də bizi qloballaşdıracaqlar. Heç olmasa bir balaca hazırlıq görək. Bir də bizim dayı, bu əsrin, deməli, deyirsiniz ki, bizim 20 yaşımız var. 20-ci əsrin əvvəlində gör kimlər düşdü bu xalqın ayağına. Diz çöktülər bu xalqın qabağında, yalvardılar ki, sən bu tərəfə get. Cəlil Məmmədquluzadə, anamın kitabı. Mirzə Ələkbər Sabir, Üzeyir bəy, Haqverdiyev və s. saymıram. Bu xalq da onlara söz verir ki, bəli. Elə onlar üçün çöndərək kimi belə getdilər. Mirzə Ələkbər Sabir. İndi də aktual. Onun bir... Böyle bir üzüş diren bir deyimi var, iki deyimi var. Mesela yani biz özümüze ne kadar özümüze vurgun olsak, ne kadar biz konkret hesap eləsək ki, Azerbaycanlı kişi Seyran Səxavət öz evladını İngiliz kişisinden çok sevir. Bundan büyük yanlış, bundan büyük o samatarmajine deyirlər o Ruslar, bundan büyük hiç olamaz. Bəsdirinə özümüzə vurğunluğu qutarmaq lazımdır. Və bu bizdən asılı deyil. Onu da biz özümüzə elə vurulmuşuq ki. Min il biz elə öləndə də özümüzə vurula-vurula gedirik. Yani. Seyran müəllim. Mirzə Ələkbər Sabir deyir ki, deyir Şeyxul İslamlar. Seyran demir ki, Mirzə Ələkbər Sabir də bizlə burada Xəzər TV-də çıxış eləmir ki, ona belə naturada etiraz eləyəsiniz. Mirzə Ələkbər Sabir deyir ki, Şeyxul İslamlar, müft İslamlar. Sattı 100 müslümü bir tersaya. Sattı gülzarı behişti iki buğdaya babam. Satmasam naxələfəm mən onu bir arpaya. Yarışa bax e. Deyir babam gülzarı behişti buğdaya sattı mən onu bir arpaya satmasam. Yəni bunlar hamısı böyük dəhtlərdir. Böyüksə özümüz nə qədir ki bu Azərbaycan xalqı. Özünə vurğunluğu, özünü hamıdan çox sevməyi və bir növrəsi olmayan sevgini öz-özünə ishar eləyəcək. Biz elə ishar eləyə-eləyə zuhr eləmədən bu dünyadan bir xalq olaraq köçüb edəcəyik. Fikirmi tamamlayaq. Qısa deyim, qısa deyim. Özünü sevməkdən neysə elə dünyada özünü çox sevən ingilislərdən başqa ikinci millət onlar başqa cür sevirlər. Onlar başqa cür sevir. Onlar daha eqaistik formada sevirlər. Biz quru-quru sevirik. Seyran məlum. Bizdən yoxdur Babəkin nəvəsiyik, Cavanşirin nəvəsiyik, Köroğlunun nəvəsiyik, Nəbirin baldızı oğluyuk. Çarmaq lazımdır bu komplekslər. O tamaşaçınız kimi mən Seyran müəllimlə razılaşmıram. Çünki bizdə bugün özünü sevmək yox, özünü sevməmək var. Və biz özümüzü sevmədiyimiz üçün özümüzü tutmuşuq İngilisə, Almana, Fransızca. Biz özümüzü sevsəyik. Bir dənə bir söz edeyim. Qısa bir, bu biz fəlsəfədən bilirik Maslow'un bu piramidası. Nədən gəlir? Birinci gəlir sosial cəhətdən təminat, özümüzə inam. Özümüzə inam, sonradan tələblərimizin cavabı, sonra təzdən başda durur şəxsiyyət kimi formalaşır. Biz bunu şəxsiyyət kimi formalaşmağımı, biz bilirsiniz, bu heç xarici vətəndaşlarla evlənmək heç statistikaya düşmür. Biz bunu bu barədə fikirləyək. Biz ən böyük bizim necə deyim, işimiz odur ki, siyasətimiz olmalıdır ki, insanlarımıza deməli ki, oxuyun, dünyaya inteqrasiya eləyin, həm də
qohumlarla evlənməyin. Budur. Sadəcə budur. Qısa deyə çünki yekunlaşdıracağıq. Seyran müəllim sözündən yəni belə çıxdı ki, sanki biz bir hücuma keçmişdik burada kitab ola. Biraz bir şey danışın. Sanki burada hücuma keçmişdik. Təbii ki elə bir şey yoxdur. Sərbəst fikirlərdən burada danışdıq. Bir Sabir Müzələhbər Sabirin sözündən misalı, yəni o gətirdiyi modellər də bugün model anlayışında problemimiz var. Məsələn, biz model olaraq ancaq mollaları, nə bilim kimləri götürürük. Qısa eləyək. Plus olaraq, əlavə olaraq bunu demək istəyirəm ki, Azərbaycan xalqı özünün qədərini, özünün dəyərini bilməlidir. Və özü bir şəkildə. Seyran müəllim, proqramı təəssüf ki, yekunlaşdırıq. Varsa qısa cümlə. Hə, bir cümlə, buyurun. Bir cümlə. Olmuş hadisədir, artıq bu lətfə səviyyəsinə qalxıb. Bu qaçqın rayonların birinə yardım aparmışmışlar, yardım. Bir qadın da çoxlu yardım alır. Soruşur ki, ay bala, bunu gətirən kimdir? Deyir, Nemes. İcra başçısını göstərir aralıdan, deyir, Nemes bu yardım gətirən də elə o, bax bu icra başçısıdır. Təşəkkür edirik hər birinizə. Hörmətli tamaşaçılarımız, bilmirəm nə qədər sizin zövqlərinizi, maraqlarınızı burada ifadə elətdirə bildik. Gələn həftə yenə görüşəcəyik. Sizdən zamanımız çox qısaydı və ona görə də qonaqlarımızın hər birinə təşəkkür edirik ki, gəldilər və bizim proqramımıza, mövzumuza iştirak edirlər. Gələn həftə görüşmək ümidilə. Hələlik. Sağ olun.